Almanya'nın en titullu kulübü olan Bayern Münih'in yaranmasından 117 yıl ötür. 27 fevral 1900. ilde Berlinli Franz Jung 18 həvəskarı bir yerə yığaraq gələcəyin nəhəng komandasının təməlini qoyub. Münhenlər fəaliyyətə başladıqdan 10 il sonra Şərq Konfransının çempionu adını qazanırlar. Bavariyalılar növbəti mövsümdə titul qorumağı bacarırlar, həm də məğlubiyyət acısı yaşamadan. 1926-cı ildə Bayern Cənubi Almanya çempionatının qızıl medallarına layiq görülür. 6 il sonra Münhen təmsilçisi tarixində ilk dəfə Almanyanın ən güclüsü olur. Bayern 1963-cü ildə yaradılan Bundesliga-nın ilk mövsümündə çıxış etməsə də 2 il sonra bu missiyanı da yerinə yetirir. Klubun şanlı tarixi 1969-cu ildən başlayır. Sözü gedən mövsümdə qızıl dubl edən komanda 70-ci illəri daha möhtəşəm keçirir. Qazanılan 3 Çempionlar Kubuğu, eyni sayda Bundesliga çempionluğu və Almanya Kubuğu səhnəyə daha bir nəhəng komandan çıxmasına işarə verir. Bayernlər daxili arenada müntəzəm olaraq titullar qazansalar da, Alman maşını Çempionlar Liqasının növbəti dəfə 25 il sonra sözünü deyir. 2001-ci il finalında İspanya Valensiyasını üstələyən Münhenlər azarkeşlərinə böyük sevinc yaşadılar. 2012-2013-cü il futbolu komanda üçün daha fantastik alınır. Jupp Heynckesin rəhbərliyi etdiyi kollektiv qızıl hetrikə imza atır. Bundesliga və Almanya kubokunu bir nəfəsə əldə edən Panzer Çempionlar Liqasına da rəqib tanımır. Sonradan Heynckesi əvəzlən İspan Josep Guardiola komandaya Avropa Superkubokunu və klublar arası dünya çempionatını da qazandırır. Ümumilikdə isə 24 dəfə Bundesliganı əldə edən Bayern muzeyində 17 Almanya kuboku, 5 Superkubok və 6 Liga kuboku var. Çempionlar Liqasının 5 qat qalibi, UEFA kuboku, kuboklar kuboku, Avropa Superkuboku, həmçinin klublar arası dünya çempionatı və 2 dəfə qitələr arası kuboku da qazanıb. Həftə sonu Bundesliganın 22-ci turu çərçivəsində Hamburgu 8-0 hesabı ilə üstələyən Münhenlər liderliklərini qorumaqla yanaşı, azarkeşlərinə də ad günü hədiyyəsi ediblər.